Vaxtınız xeyir. Amerikanın səsinin efirində Bayram İskəndərovdur. Günün əsas xəbərləri. Rusiya Twitter-dən istifadəyə məhdudiyyətlər tətbiq edir. Milli Qvardiya daha 2 ay ABŞ Kapitoli binasını qoruyacaq. Yerevanda mitinglər davam edir. Polis və etirazlar arasında toqquşmalar baş verir. İndi isə daha ətraflı. Martın 10-da Bakı Ağır Cinayətlər Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin mühafizəçisi Niyaməddin Əhmədovun cinayət işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Məhkəmə prosesini izləyənlər arasında Əli Kərimli də olub. Bakı Ağır Cinayətlər Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin mühafizəçisi Niyaməddin Əhmədovun cinayət işi üzrə məhkəmə prosesi davam edib. Məhkəmə prosesinə media nümayəndələri buraxılmayıb. Proses bitdikdən sonra jurnalistlərə açıqlama verən hüquq müdafiəçisi Zəfər Əhmədov bildirib ki, bugünkü məhkəmə prosesində terror maliyyəşdirmədə ittiham olunan Niyaməddin Əhmədov ifadə verib. O, məhkəmədə verdiyi ifadəsində bir daha ona irəli sürülən ittihamlarla razılaşmayıb. Bir daha sübut olundu ki, deyilənlərin içərisində, yəni ittiham tərəfi öz ittihamını elan edəndə heç bir, yenə təkrar edirəm, bir əsaslı dəlil yoxdur. Yəni, əgər bu terror varsa, hanı terror? Terror maliyyələşdirilirsə, hanı o terrorun maliyyələşdirilməsi? Kim alıb, kimə verir, niyə verir, heç nə ortada yoxdur. Yəni, hələ ki, ittihamda belə bir şey yoxdur. Zəfər bəy, ittiham haqda elan olunanda Niyaməddin özünə bu ittiham üzrə günahkar bildi yoxdur? Xeyr, günahkar bilmədi, heç bir fakt üzrə. Çünki bu absurddur. Yəni, heç bir istəsəkdir o günahkar bilmədi. Çünki o ittiham nə ittihamdır ki, mənə də verilə bilər, hər birimizə verilə bilər ki, terroru maliyyələşdirmə. Hansı terroru, harada terror olub, harada terror hazırlaşılır? Kim hazırlaşıb terrora, kim bunu kesilmək istəyir? Yəni, tamamilə absurddur, tamamilə ağlasıqandır. Məhkəmə prosesini izləyənlər arasında Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli. Adama olduqca dəhşətli işgəncələr verir. Bax, bu gün mən dinlədikcə, sanki fikirləşirdim ki, bu hansısa, belə deyək, Gestapo'nun istintaqıdır. Azərbaycan hakimiyyətinin yox, 21-ci əsrdə Azərbaycanda, Avropa Şurasının üzvü olan ölkədə yox, 20-ci əsrdə Hitler Almaniyasında baş verib. Adama elə dəhşətli işgəncələr veriblər, mən onların hamısını ifadə edə bilmirəm. O cümlədən onun ləyaqətini alçaltmaqla ciddi şəkildə təhdid ediblər. Saatlarla çoxlu sayda adamlar ona vurmadıqları, xəsarət yetirmədikləri yer qalmayıb. Bir dənə tələbləri olub ki, Əli Kərimliyə qarşı saxta yalan ifadə verir. Niyaməddin Əhmədov böyük bir dəyanət göstərib, açıq deyib ki, mənim üçün ən böyük ləyaqətsizlik günahsız adamları şərləməkdir. Ona görə də mən hər şeyi gözə almışam, nə istəsəz eləyə bilərsiniz, amma mən yalan ifadə verməyəcəm. Və bütün bunların hamısına dözüb, o gerçəkdən də bir igiddir. Hər adamın işi deyildi buna dözmək, amma o bunu dözüb, məni şərləməyib, hədəf bu olub. Mən çox təəssüf edirəm ki, mənə görə artıq neçənci adamdır ki, ağır işgəncələrdən keçir. Amma Allah da şahiddir ki, günahkar mən deyiləm. Bizim Azərbaycan xalqının taleyidir ki, belə bir əzazil qeyri-insanı bir idarə etməklə üzrəyik. Ona görə də biz hər şey eləməliyik ki, insanlığa nifrət eləyə, məqsədə çatmaq üçün bütün vasitələri məqbul bilən, günahsız adamları şərləyib işgəncə verən, gənc həyatlarını puç eləyən bir hakimiyyətdən Azərbaycan xalqı qurtulmalıdır. Növbəti məhkəmə prosesi martın 19-da şahid ifadələri ilə davam edəcək. Baş Prokurorluq və Dövlət Təhlükəsizlik Xidmətinin bilgi məlumatına görə Niyaməddin Əhmədova qarşı cinayət məcəlləsinin terrorçuluğu maliyyələşdirmə maddəsi ilə ittiham irəli sürülüb. Bundan əvvəl isə o ötən ilin aprel ayında karantin qaydalarını pozma ittihamı ilə saxlanılıb və 30 sutka inzibati həbs cəzası alıb. Azərbaycan Xalq Cəbhəsi Partiyası Niyaməddin Əhmədovun həbsini siyasi hesab edir. Lakin Azərbaycan hakimiyyəti isə bu deyilənləri təkzib edir. Pərvanə Bayramova, Bakıdan Amerikanın səsi üçün. Ermənistanda siyasi gərginlik davam etməkdədir. Martın 9-da Yerevanda keçirilən miting zamanı etirazçılarla polis arasında toqquşma baş verib. Xəbərlərə əsasən, Baqramyan prospektində keçirilən mitingdə Vətənin Xilası Müxalif Hərəkatının Baş Nazirliyə Vahid Namizədi Vazgen Manukyan etirazçıları Milli Məclisə gedən bütün yolları bağlamağa çağırıb. Manukyan deyib ki, bu deputatların parlament binasına daxil olmasının qarşısını almaq üçün edilməlidir. Onun bu bəyanatından sonra polislə müxalifət tərəfdarları arasında toqquşma başlanır. Azadlıq Radiosunun erməni xidməti yazır ki, toqquşmaya baxmayaraq miting iştirakçıları parlament binasına bir küsədən girişi bağlaya biliblər. Hərəkatın koordinatoru İşxan Saqateliyan deyib ki, onlar Milli Məclisin ərazisinə daxil olmaq niyyətində deyillər. O etirazları təxribata uymamağa çağırır.
Mitingdə gərginlik prezident Armen Sarkisyanın silahlı qüvvələrin baş qərargah rəisi Onik Kasparyanın vəzifəsindən kənarlaşdırılmasına dair fərmanı Konstitusiya Məhkəməsində mübahisələndirmədiyi məlum olandan sonra artıb. Bundan əvvəl isə baş nazir Nikol Paşinyan baş qərargahı çevriliş cəhdində ittiham etmiş və Onik Kasparyanın vəzifəsindən çıxarılması barədə fərmanı prezident Armen Sarkisyana göndərmişdi. Armen Sarkisyan isə fərmanı imzalamaqdan 2 dəfə imtina etsə də bu sənədə baxılması üçün Konstitusiya Məhkəməsinə müraciət etməyib. Vazgen Madikyan deyib ki, gərginliyi məhz prezidentin hərəkətsizliyi yaradıb. Vətənin xilası hərəkatının tərəfdarları artıq 10 gündür ki, Baqramyan prospektinin bir hissəsini bağlayıblar. Hərəkata daxil olan partiyalar başnazir Nikol Paşinyanı ölkənin Qarabağ müharibəsində uğradığı məğlubiyyətə görə ittiham edirlər. Vətənin xilası hərəkatı başnazir və hökumətin istifasını və Vazgen Manukyanın başçılığı ilə müvəqqəti hökumətin yaradılmasını tələb edir. Vazgen Manukyan və onun partiyası isə öz növbəsində növbəti seçkiyə qatılmayacağını vəd edib. Nikol Paşinyan və onun komandası erkən seçki keçirilməsinə qarşı olmasa da, seçkisiz hər hansı hökumətin yaradılmasını istisna edirlər. Rusiyanın media nəzarət qurumu Twitter sosial şəbəkəsinin sürətini zəiflətməklə ona məhdudiyyətlər tətbiq edir. Buna səbəb kimi isə sosial şəbəkənin qadağan olmuş kontenti silməməsi göstərilir. Roskomnadzor martın 10-da web saytında yerləşdirdiyi bəyanatda qeyd edir ki, bu addımın məqsədi Rusiya vətəndaşlarının qanunsuz kontentin təsirindən qorumaqdır. Qurum ABŞ sosial şəbəkəsinin tələbi yerinə yetirməyəcəyi halda tam bloklamaqla hədələyib. Roskomnadzorun məlumatına görə martın 10-na dək Twitterdə 368 posta qadağan olmuş kontent olub. Xidmətin sürətinin azaldılması mobil cihazların 100, qeyri-mobil cihazların isə 50%-nə təsir göstərəcək. Twitter qanun tələblərini göz ardı etməyə davam edərsə, ona qarşı bloklama tədbirləri davam edəcək deyə bəyanatda qeyd edilir. Qurumun rəhbərinin müavini Vadim Subotin martın 10-da Interfax xəbər agentliyinə deyib ki, Roskomnadzor Twitterin Rusiya daxilində məhdudlaşdıracaq texniki qabiliyyətə malikdir və bunu artıq etməyə başlayıb. Amma bu gün Rusiyada internet istifadəçilərinin təkcə Twitterdə deyil, Kremlidə daxil olmaqla hökumət saytlarına da girişi çətinləşib. Lakin rəsmilər dərhal bildirib ki, bu maneələr sosial şəbəkəyə qadağalarla bağlı deyil. Rostelekom telekommunikasiya operatoru problemləri avadanlıqda olan nasazlıqla əlaqələndirib. Subotin həm də xəbərdarlıq edib ki, Facebook kimi digər sosial şəbəkələr də qaydalara əməl etməsələr, oxşar qadağalar da onlara tətbiq oluna bilər. Moskva son illər sosial media platformalarının işini məhdudlaşdırmağa çalışır. Bu isə xüsusilə gənclərdə daxil olmaqla vətəndaşlar arasında etirazların artması fonunda baş verir. Fevralın 1-də qüvvəyə minmiş qanuna görə sosial şəbəkələr özləri Rusiya qanunlarının qadağan etdiyi kontenti tapıb silməlidirlər. Sosial şəbəkə kontentdə qadağan olmuş materialı müəyyənləşdirə bilmirsə, kontenti dəyişdirmək üçün Roskomnadzora göndərilməlidir. Çərşənbə axşamı Pentagon ABŞ-ın Kapitoliya binasının qorunmasını təmin edən təxminən 2300 milli qvardiya əsgərinin daha 2 ay Vaşinqtonda qalması tələbini təsdiq edib. Bu, hazırda Kapitoliya keşik çəkən 5200 milli qvardiya əsgərinin təxminən yarısı deməkdir. Milli qvardiya əsgərləri binanın yanvarın 6-sında sabiq prezident Donald Trump tərəfdarlarının ABŞ Konqresinə hücumundan bəri qoruyur. Təhlükəsizlik tədbirlərini genişləndirmək üçün binanın ətrafında hündür hasar çəkilib. Qərar tələblərin və onun potensial hazırlığının nəzərdən keçirilməsindən sonra verilib deyə Pentagon açıqlamasında bildirib. Bəyanatda Pentagon gələn 2 ay müddətində Kapitoliya polisi ilə çalışacağını deyib. ABŞ-ın adını açıqlamasını istəməyən bəzi müdafiə rəsmiləri onlarda Kapitoliya ətrafında bu qədər hərbisinin olmasını tələb edən kəşfiyyat məlumatlarının olmadığını bildirib. Ədliyyə Nazirliyi polis məmuru da daxil olmaqla 5 nəfərin ölümü ilə nəticələnən Kapitoliya hücumuna görə 300-dən çox insanı ittiham edib. Fransada son həftələr COVID-19-a yoluxmalar durmadan artır. Hökumət 3-cü dəfə ümummilli karantinə getməmək üçün lokal qapanmalar və məhdudlaşdırıcı tədbirlər tətbiq edir. Avropadan müxbirimiz Emil Bağırov xəbər verir. Fevralın ikinci yarısından bəri isti və günəşli keçən hava şəraiti Strasburg küçələrini yenidən canlandırıb. Burada çay kənarında parklarda toplaşmaq sakinlərin, xüsusilə gənclərin sevimli məşğuliyyətidir. Əksər ictimai məkanların bağlı olduğu, sosial həyatı minimallaşdığı bir dönəmdə hər kəs günəşli havanın verdiyi fürsətdən yararlanmağa çalışır. Havaların isinməsi ilə bərabər Fransada koronavirusa yoluxma sayı da günbəgün artmaqdadır. Fransa hökuməti 3-cü mümkün ümummilli karantindən yayınmaq üçün müxtəlif tədbirlər əl atır. Ölkənin cənubunda Nis və Kan şəhərləri, şimalda isə Dünkek şəhəri və Padekali departamentində həftə sonları karantin rejimi tətbiq edilir. Paris və ətrafda daxil olmaqla 23 departament xüsusi nəzarət altındadır. Vəziyyət pisləşərsə, bu bölgələrdə də əlavə tədbirlər və karantin rejiminin tətbiq edilməsi gözlənilir.
Et on ne sait pas si les mesures prises sont efficaces ou non. Donc, virusa qarşı görülən tədbirlərin effektiv olub olmadığını bilmirik. Karantin, komendant saatı. Orada burada biraz effekt verir. Amma buna baxmayaraq, virus yenə də yayılır. Bu tarixdə ilk pandemiya deyil. Biomüxtəlifliyin ekosistemin pozulması ilə gələcək illərdə daha çox pandemiyalar olacaq. İndi çağda vaksinasiyaya ümidliyik. Amma təəssüf ki, hələlik vaksin çatışmazlığı var. On compte beaucoup sur la vaccination, mais malheureusement, on sait que il y a un manque de vaccins pour l'instant. C'est bien qu'on ait le vaccin maintenant, nous on attendait que ça dans le monde médical, mais je pense que la yaxşı ki, indi artıq vaksin var. Biz səhiyyə işçiləri çoxdandır bunu gözləyirdik. Ancaq vaksinasiya mediada işıqlandırılması o qədər də yaxşı deyil. Daima yan təsirləri barədə sensasiyalı xəbərlər gedir. Bəzi insanlar vaksinasiya olunmağa yaxşı baxmırlar. Vaksinasiya olunmalıyıq, yoxsa heç vaxt vəziyyətdən çıxa bilməyəcəyik. Məncə, hökumət səhiyyə sistemi əlindən gələn edir. Ancaq Fransanın səhiyyə sistemi pandemiyaya hazır deyildi. Fransa hökuməti peyvənd çatışmazlığı səbəbilə lənk edən vaksinasiya prosesinə görə tənqid hədəfidir. Fransada bugünədək 4 milyona yaxın şəxsə COVID-19-a qarşı peyvəndin bir dozası vurulub. Müqayisə üçün Böyük Britaniyada bu rəqəm 22 milyondan yuxarıdır. Hökumət isə öz növbəsində peyvənd çatışmazlığının yaxın günlərdə aradan qaldırılacağına söz verir. Prosesə təkan vermək üçün ötən həftə AstraZeneca peyvəndinin yaşı 65 və yuxarı olan şəxslərə tətbiqi təsdiqlənib. Təkcə ötən həftə sonu 585 min adam peyvənd olunub. Martın ikinci yarısından etibarən apteklərdə də peyvənd olunmaq mümkün olacaq. Hökumət yayadək 30 milyon, payızadək isə bütün əhalini peyvənd edəcəyinə ümid edir. Fransada COVID-19 səbəbilə indiyədək 88 mindən çox insan həyatını itirib. Emil Bağrov, Amerikanın səsi üçün. Bugün dünyaya baxışda isə çatdıracaqlarımız bu qədər. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov sizə sağollaşıram. Hələlik.